Lənkəranda 44 günlük vətən müharibəsində qəhrəmancasına şəhid olan baş leytinant Həsən Ağa Abdullazadənin xatirəsinə inşa edilən bulaq istifadəyə verilib. Bulağın açılış tədbirində şəhidlərimizin xatirəsi ehtiramlanılıb, məktəblərin ifasında Həsən Ağa imzası var mövzusunda ədəbi-bədii kompozisiya nümayiş etdirilib. Qeyd edək ki, Həsən Ağa Abdullazadə milli ordu sıralarında ləyaqətlə xidmət edərək tağım komandiri, bölük komandiri və Tabor qərargahının rəisi vəzifələrinə qədər yüksəlib. Vətən müharibəsində Kəlbəcər, Murov və Ağdərə istiqamətində gedən döyüşlərdə böyük şücaət göstərib. Kəlbəcər istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. O, Bakıda 2-ci Fəxri xiyabanda dəfn edilib. Həsən Ağa Abdullazadə vəzifə borcunu şərəflə yerinə yetirdiyinə görə ölümündən sonra Rəşadət ordeni, Vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Murovun alınmasında iştirak elədi, ayağı yaralandı. Yaralı olmayına baxmayaraq, Kəlbəcər uğrunda edən döyüşlərə öz istəyinə, öz arzusu ilə o postları mən alacağım deyərək girdi. Kəlbəcər Ağdərə istiqamətində gedən döyüşlərdə oktyabrın 2-sində şəhidlik zirvəsinə ucaldı. Döyüşə dik baxa-baxa getdi. Yəni heç nədən qorxmadan bizi də özü ilə, yəni biz də onunla bərabər döyüşə getdik. Heç nədən qorxmadan düşmənə ağır zərbələr endirdi. Yəni düşmən çox ağır zərbələr gördü. Onun komandanlığı altında şəxsiyyəti, öz şəxsiyyətindən bir yerdə Murov dağ yüksəkliyində düşmənə ağır zərbələr vurdu.